Nəsihətimizin üçüncü hissəsi bayaq dediyim kimi hamımıza aiddir. Allah subhanahu ve teala möhtəşəm bir ayədə bizə xitab edir, deyir: Yə əyyuhəlləzinə əmənun İnnə min əzvacikum və əvlədikum əduvən ləkum fəhzəruhum və in təhfu və təsfəhu və təğfiru fə innəllaha qafurur rəhim. Ey iman gətirənlər, zövcələrinizdən və övladlarınızdan sizə düşmən olanları da var. Onlardan özünüzü qoruyun. Əgər onları əfv etsəniz, onların təqsirlərindən keçsəniz və onları bağışlasanız, bilin ki, Allah bağışlayandır, rəhm edəndir. Diqqət edin, qardaşlar. Allah subhanahu teala ayədə xəbər verir ki, zövcələrinizdən və övladlarınızdan sizə düşmən olanları da var. Uca Rəbbimiz demək istəyir ki, onların arasında sizi asiliyə təhrik edə biləcək zövcələr və övladlar ola bilər. Nə badə onlara itaat edəsiniz, onların dediyinə qulaq asasınız. Rəbbimiz bilir ki, aramızda elə müsəlmanlar ola bilər, elə müsəlmanlar ola bilər ki, həyat yoldaşının və övladlarının şıltaqlığına uyub, onların istəyinə uyub, Allaha və Rəsuluna sallallahu aleyhi və səlləmə asi olsunlar. Bəzən görürsən, həyat yoldaşı ərindən elə bir şey tələb edir ki, bu açıq aydın ya Allahın əmrinə, ya da sünnəyə müxalifdir. Həyat yoldaşı ailə dağılmasın deyə onun istəyini yerinə yetirir. Lakin fərqinə varmır ki, uca Rəbbinin və onun Peyğəmbərinin sallallahu aleyhi və səlləmin əmrinə müxalif çıxır. Allah da əvvəlcədən xəbərdar edir ki, belələri ola bilər. Nə badə onların istəyinə uyub, Allaha və Rəsuluna sallallahu aleyhi və səlləmə asi olasınız. Əksinə, Allahın və Rəsulunun sallallahu aleyhi və səlləmin buyruqları qarşısında sabit qədəm olun. Böyük alimlərdən biri deyir ki, müsibətlərə mömin də səbr edə bilir, kafir də. Nemətlər qarşısında isə, diqqət edin, həyat yoldaşı və övladlar böyük nemətdir. Nemətlər qarşısında isə yalnız siddiqlər səbr edir. O siddiqlər ki, nemət verəni o nemətlərdən üstün tuturlar. Nemət verənə asi olmurlar. Allah subhanahu teala əvvəlcə ayənin əvvəlində onlardan özünüzü qorumağı buyurur. Fikir verirsinizmi? Sonra isə o ailə dağılmasın deyə əfv etsəniz, təqsirlərindən keçsəniz və bağışlasanız, Allah da sizi bağışlayar, sizi də sizə rəhm edər deyir. Budur mərhəmətli Allah. Budur bəndələrini sevən Allah. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də məhz bu əxlaqın sahibi olur. Əbu Abdullah Əl-Cədəli rahimahullah Ayşə radiyallahu anhadan Peyğəmbər sallallahu aleyhi və səlləmin əxlaqı barədə soruşur. Ayşə radiyallahu anhada belə cavab verir: Rasulullah sallallahu aleyhi və səlləm pisliyi pisliklə dəf etməz, əksinə əff edər və bağışlayardı. Diqqət edin, qardaşlar. Bu, həm bizim bu məclisimizə uyğun bir nəsihətdir. Yəni, toy məclisinə, ailə quran insanlara nəsihət baxımından münasibdir. Həm də ümumiyyətlə, bugünkü gün müsəlmanlar arasında baş verən ixtilaflara münasibdir. Müsəlmanlar bir-biri ilə güzəşdə getməməyinə görə, bir-birini bağışlamağı bacarmadığına görə,
həmin o ixtilaflar şişir. Əgər hamı Peyğəmbər sallallahu aleyhi ve sellemin əxlağına yiyələnsə, hər an sülhə, barışığa, bağışlamağa, rəhm etməyə, güzəştə getməyə, təqsirindən keçməyə hazır olsa, hər bir mümin bu əxlağa yiyələnsə, vallahi ki, müminlərin hamısı mehriban bir cəmaat olar. İçində olan həsəd, təkəbbür, şeytanın vəsvəsəsi, nəfsi istəklər buna yol vermir. Qoymur müsəlmanlar birləşsin. Amma bu hədisə əməl etsələr, Rasulullah sallallahu aleyhi ve sellem kimi olsalar, pisliyi pisliyi də dəf etməsələr, əksinə bağışlasalar, rəhm etsələr, Allah onları vallahi ki, bu dünyada da, ahirətdə də xoşbəxt edəcək, uğur qazandıracaq. Əlbəttə, belə insanlardan olmaq hər adama nəsib olmur. Bunu Allah subhanahu teala yalnız sevdiyi bəndələrinə nəsib edir. O sevdiyi bəndələrindən sizə ikisini misal etmək istəyirəm. Birisi İmam Əhl-i Sünnə vəl-Cəma, yəni hər bir özünə Əhl-i Sünnə vəl-Cəma adını götürən qardaşımız İmam Əhl-i Sünnə vəl-Cəmadan ibrət götürməlidir. Əgər sən Əhl-i Sünnə vəl-Cəmaya özünü nisbət edirsənsə, həmin bu yolun başında duran imamdan, alimdən ibrət götürməlisən. İmam Əhl-i Sünnə vəl-Cəma sayılan Əhməd ibn Hənbəl rahiməhullah evində gecə namazı qılır. Çox istədiyi dostlarından biri də həmin gecə onun evində qonaq olur. Mərvəzi rahiməhullah. Və baxır ki, Əhməd ibn Hənbəl gecə namazına durdu, uzun uzadı gecə namazını qıldı və səcdələrin birində hönkür-hönkür ağlamağa başladı. Uzun müddət başını səcdədən qaldırmadı. Elə hey ağlayır, dua edir Rəbbindən nəsə istəyirdi. Namazını bitirdikdən sonra yaxınlaşdım ona və dedim, dərdin nədir, niyə ağlayırdın, Rəbbindən nə diliyirdin, nə istəyirdin? Əhməd ibn Hənbəl rahiməhullah mənə belə cavab verdi. Bugün mən məsciddə Allahın kitabını izah edərkən bu ayəyə gəlib çatdım. Ayədə Allah subhanahu teala buyurur, pisliyin əvəzi özü kimi pislikdir. Lakin kim bağışlasa və barışsa, onun mükafatı Allaha aid olacaq. Allah zalimləri sevməz. Bu ayədə Allah subhanahu teala sənə seçim verir. Üç şeydən birini seçirsən. Pisliyin əvəzi özü kimi pislikdir. Yəni, halallıq vermirsən adama, onu saxlayırsan qiyamət gününə, qiyamət günü ondan haqqını tələb edirsən və sənə etdiyi pisliyin müqabilində onun savabından sənə verilir. Az miqdarda savab qazanırsan, qisas olaraq. İkinci seçim, bu həyatdaykən onu bağışlayırsan, o zaman Allaha aid olur sənin o mükafatın və onun da nə qədər olduğunu bir Allah bilir. Bayaq dediyimdən qat-qat artıq olur sənin mükafatın. Üçüncüsü isə əlbəttə ki, o seçim yalnız bədbəxt insanların seçimidir ki, ona elədiyin pislikdən qat-qat artığını sənə edir və zalimlərdən sayılır. Əhməd ibn Hənbəl rahiməhullah bu sözü Mərvaziyə deyir. Deyir ki, bu ayə, bu ayəni bugün məsciddə tələbələrə izah elədim və gecə namazını qılanda bu ayə yadıma düşdü. Muhtəsimin mənə işkəncə verdiyi günləri xatırladım. Səcdədə ağlaya-ağlaya Allahdan Muhtəsim üçün bağışlanma diləyirdim. Ona halallıq verdim. Budur əxlaq, qardaşlar. Budur alimin əxlaqı.
ona günlərlə əzab verən, Qurana məxluq deməyi məcbur edən birisinə görür ki, müsəlmandır. Lakin bidət əhlidir. Bidət edir. Buna baxmayaraq, müsəlman olduğuna görə, qardaşı olduğuna görə onu bağışlayır. Və mükafatını Allahdan istəyir. İkinci misal, qardaşlar. Hamımızın tanıdığı Şeyxül İslam ləqəbi ilə tanınmış Əhməd ibn Abdülhəlim ibn Teymiyyə rahimahullahın hərəkəti. Misirdə olan əşarilər ondan narazı olur. Çünki ibn Teymiyyə rahimahullah Allahın isim və sifətlərini başqa mənaya yazmırdı. Olduğu kimi qəbul edir və olduğu kimi də cəmaata izah edirdi. Bundan narazı olan əşarilər və onların başçısı Misirdə olan müfti İbn Teymiyyəni ora dəvət edir. Münaqişə üçün. İbn Teymiyyə rahimahullahın qardaşı, doğma qardaşı deyir, getmə. Tək gedəcəksən, sənə hilə qurub, səni zindana attıracaqlar. İbn Teymiyyə də bilirsiniz, qardaşlar, çox mərd insan olur. Tək gedir. Tək onların hamısı ilə münaqişə edir. Oranın valisinin önündə, huzurunda, sarayında. Hamısını da yenir. İbn Teymiyyə rahimahullah deyir ki, elə bir məclis olmayıb ki, oradan Allah məni qalib olaraq çıxartmasın. Orada onların hamısını yenir. Hamısını üstələyir. Təbii ki, Quran və sünnə ilə. Lakin əşarilər yenə hilə qurur və onu zindana atdırırlar. 8 ay zindanda yatır. Nəhayət xilafətin böyüyü Misirə gəlir öz ordusu ilə həmin o valini və onun ətrafındakıların hamısını həbs edir. İbn Teymiyyə rahimahullahı da zindandan çıxarır. Çağırır və deyir, sənin haqqındır. Pisliyin cəzası özü kimi pislikdir. İstəyirsən bu müftini və onunla bərabər sənə hilə quranları zindana attıraq. Sən orada qaldığın müddət qədər onlar da orada qalsın. İstəyirsən onları edam edək, istəyirsən onları şallaqlayaq, cəzalandıraq. Nə desən elə edəcək? Rahiməhullah görür nə deyir? Allahu akbar. Deyir, vallahi əgər onların başından bir tük əski olsa, mən sizə halallıq verməyəcəm. Bu mənim haqqım deyil. Mən onları bağışlayıram. Onların bu bidəti olsa da, buna görə Allah qarşısında özləri cavab versə də, lakin onlar müsəlmandır. Yaxşı işləri də var. Namazı var, orucu var. Mən onları bağışlayıram. Budur. Əhl-i sünnə vəl-cəma Şeyxül İslamının əxlaqı. Kimlər bu əxlaqa yiyələnibsə, Allah subhanahu teala onlara cənnəti nəsib edib, qardaşlar. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün məclisdə ikən deyir, bu qapıdan bir nəfər içəri daxil olacaq. Cənnət əhlindəndir. Bir bədəvi içəri girir. Hamı baxır ki, bu adam bunların arasında fəal olan müsəlmanlardan deyil. Çoxlu namaz qılan, çoxlu oruç tutan, çoxlu sədəqə verən, gecə namaz qılan və s. Bu necə olur? İkinci gün yenə deyir, bu qapıdan bir nəfər içəri girəcək, cənnət əhlindəndir, həmin adam içəri daxil olur. Üçüncü gün yenə eyni hadisə təkrar olur. Təsəvvür edirsinizmi? Peyğəmbər sallallahu aleyhi ve sellem çox nadir hallarda bir nəfəri bir neçə dəfə cənnətlə müjdələyirdi. Bu bir ibrət idi, qardaşlıq. Qardaşlıq şuarını üzə çıxarmaq üçün bir ibrət idi. Abdullah ibn Amr ibn el-As radiyallahu anhuma bunun səbəbini öyrənmək üçün gedir o kişinin yanına. Gəlir deyir, əmican, atamla aramda bir balaca narazılıq olub, incilik olub. Bir neçə gün onun gözünə görsənmək istəmirəm ki, irsi soyusun. İcazə verərsən mi, sənin evində qalın. Deyir, əlbəttə. Üç gün qalır, səhərdən axşama qədər kişini güdür.
Görsün bu neyin yer? Onun müqabilində cənnəti qazanır. Hansı yaxşı əməl edir ki, sahabələr onu eləmir. Baxır ki, bu adam ancaq elə gedir heyvanlarını otarır, axşam da gətirir evinə, vacib namazlarını qılır, yatır, səhər durur yenə, öz işinin dalınca gedir. Başqa elə bir iradi şey görmür. Üçüncü gün sual verir kişiyə ki, sən ne edirsən ki, Allahın Peyğəmbəri sallallahu aleyhi ve sellem səni cənnətlə müjdəliyir. Deyir, elə gördüklərin, kişi çox təvazukar kişi olur. İstəmir riya gəlsin qəlbinə, demək istəmir. Abdullah ibn Amr ibn Nas radiyallahu anhına məyus aldı, dönüb getmək istədikdə, kişi başa düşür ki, bu xeyri gizlətmək olmaz. Bunu o sahabiyə, o sahabə də bütün ümmətə çatdırmalıdır ki, bütün ümmət belə olarsa, Allah subhanahu teala onların hamısını cənnət əhlindən edər. Deyir ki, oğlum, mən heç bir müsəlmana qarşı qəlbimdə kin saxlamıram. Və hamısı üçün Allahdan xeyir dua diləyirəm. Kim bir mömin üçün Allahdan xeyir dua diləyərsə, bağışlanma diləyərsə, Allah ona onun 10 qatını verər. Bir mömin üçün. Əgər siz desəz, Rabbənə əğfir lənə və li ixvaninə ləzinə səbəqunə bil iman və lə təcəl fi qulubinə qillən lillezinə əmənu Rabbənə innəkə raufur rahim. Ey Rəbbimiz, bizi və bizdən əvvəlki möminləri bağışla, qəlbimizdə onlara qarşı kin kudurətə yol vermə, təsəvvür edin nə qədər savab qazanacaqsınız. Odur ki, qardaşlar, gecə gündüz qardaşlarınız üçün Allahdan bağışlanma diləyin və aranızda nə olursa olsun, nə olursa olsun, yeganə şirk küfürdür ki, şirk küfür edən adamı sevmək olmaz. Əgər Allah onu sevmirsə, sən onu necə sevə bilərsən? Yeganə şirk küfürdür. Yerdə qalanları isə ibadət əhlidirsə, onların ibadət əhli olduğuna görə, müsəlman olduğuna görə onları sevməli, onları Allahdan bağışlanma diləməli. Bidətləri varsa Allahdan onların islah olmalarını istəməlisiniz. Yalnız və yalnız bidət əhlinin liderlərindən uzaq olmalısınız. Onlar həqiqətən də təhlükəli insanlardır. Onlarla oturub durmaq, onlara yaxın getmək çox təhlükəlidir. İbadət əhli dedim, yenə qayıdıram qardaşımıza olan nəsiyyətlərə. Bayaq dedim ki, ən əsas haqlardan biri odur ki, özünüzü cəhənnəm odundan qoruyasınız. Özünüzü və ailənizi. Diqqət edin, Peyğəmbərlərin atası İbrahim aleyhissalamın duasına. Peyğəmbərlərin atası İbrahim aleyhissalam ailəsini gətirir, qoyur Allahın evinin yanına, sonra qayıdır, o yerdən tamamilə uzaqlaşır, gözdən itənə qədər. Çevirir o istiqamədə, yəni qibləyə tərəf, Kəbəyə tərəf. Və dua edir, əllərini qaldırır, dua edir, deyir. Rabbi cənni müqimə s-saləti və min zürriyyəti Rabbənə və təqabbəl duai Rabbənə əxfirli ولوالدي وللمؤمنين يوم يقوم الحساب Ey Rabbim, məni və mənim nəslimdən olanları namaz qılan et. Ey Rabbimiz, mənim duamı qəbul et. Ey Rabbim, məni valideynlərimi və bütün möminləri haqq hesab günü bağışla. İbrahim aleyhisselam çox yaxşı bilirdi ki, ailənin möhkəm olması üçün, dağılmaması üçün ən birinci onların ibadət etmələridir. Namaz qılınmayan ailədə xeyir bərəkətin olması sual altındadır. Peyğəmbərlərin hamısı belə olub, təkcə İbrahim aleyhisselam deyil, hamısı belə olub. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə Allah subhanahu aleyhi buyurur وَأْمُرْ اَهْلَكَ بِالصَّلَاةِ وَاسْتَبِرْ عَلَيْهَا Dikkat edin,
Deyir ki, ailənə namaz qılmağı əmr et. Özün də səbirlə onu yerinə yetir. Allah subhanahu teala bu yolda son nəfəsə dək sabit qədəm olmağı onlara buyurur. Nə qədər qardaşlarımız var. Vaxtı ilə bizi ilə çiyin-çiyinə durub namaz qılanlardan idi. İndi isə müəyyən çətinliklərin qarşısında əşri namaz qılmasam da olar. Əsas odur ki, Allahı və Peyğəmbərini sallallahu aleyhi və sələmi qəbul edirəm. Müsəlmanam, kafir deyiləm ki. Bu mənə yetər. Deyir və özünün əlində olan imkanları itirməmək üçün, işini itirməmək üçün və s. namazı itirir. Diqqət edirsinizmi? Bu o təbliğatın nəticəsidir ki, bir çox qardaşlarımız deyirdi ki, namaz qılmasan da müsəlmansan. Bəli, bunu biz də deyirik. Adam əgər Allahı və Peyğəmbərini sallallahu aleyhi və sələmi qəbul edirsə, iman gətirirsə, ona biz kafir demirik. Çünki Rasulullah sallallahu aleyhi və sələmin hədisi var. Cariyəni çağırır, ondan soruşur, Allah hardadır? Deyir, göydə. Bu nə deməkdir? Yəni, təkcə göydəki Allahı qəbul edirəm. Yerdəkilər ona şəriş qoşmuram. Bu oldu, lə iləh illallah. Mən kiməm? Sən də Allahın Rəsulu. Bu da oldu şəhadətin ikinci tərəfi. Muhammedun Rasulullah. Nə deyir ağasına? Deyir, onu azad elə. O mümindir. Lakin biz deyə bilmərik ki, bir dənə bunu deyək kifayətlən, cənnəti qazanacaqsan. Bunun əksinə də dəlil var axı. Peyğəmbər sallallahu aleyhi və sələm Muaz ibn Cəbəl radiyallahu anhaya xəbər verəndə ki, Allahın qulları üzərində, qullarının da Allah üzərində olan haqları var. Qulların Allah üzərində olan haqlarından biri nədir? Lə iləh illallah, Muhammed Rasulullahı qəbul edən qulunu əbədi olaraq cəhənnəmə salmasın. Muaz ibn Cəbəl sevinir. Sevinə-sevinədir, ya Rasulullah. Gedim, xəbər verim mi? Kimə xəbər vermək istəyirdi? Sahabələrə, o sahabələr ki, bizim imanımız onların imanının yanında cüzi bir şeydir. O cür imanlı, o cür sabit qədəm sahabələrinə belə Peyğəmbər s.ə.v. arxain olmur, deyir, demə. Yoxsa arxain düşüb, əməlləri tərk edərlər. Biz də həmsinin yeri düşəndə deyirik ki, bəli, Allahı və Rəsulunu s.ə.v. qəbul edən kafirdir, qutardır. Tövhid əhlidir. Gec-tez Allah onu bağışlayar və cənnətə gedər. Və yeri düşəndə də deyirik ki, namaz qılmayan cəhənnəmlikdir. Çünki Allah subhanahu teala Quran-ı Kərimdə xəbər verir. Cənnət əhli soruşanda ki, məsələkakum fissəqar, onlar cavabında deyir ki, qalu ləm nəkum minəl musallin. Sizi cəhənnəmə salan nədir? Onlar cavabında nə deyəcək? Biz namaz qılanlardan deyildik. Sən adamı qorxudmalısan cəhənnəmlə ki, o namazını qılsın. Sən adama arxayınlıq verəndə ki, eybi yox, namaz qılmasan da olar. Müsəlmansan. Bəs nə vaxt bu namaza gələcək? Nə vaxt namazını qılacaq? Odur ki, peyğəmbərlər göndəriləndə Allah tərəfindən həm qorxudan, həm də müjdələyən elçi olaraq gəlirdi. Yeri düşəndə müjdələyirdi, yeri düşəndə qorxudurdu. Məyər bu cür metoda görə, taktikaya görə, dəvət üslubuna görə peyğəmbərlərə demək olarmı ki, bir yerdə bir şey danışır, başqa yerdə başqa bir şey danışır? Belə demək olarmı? Yeri gələndə Peyğəmbər s.ə.v. qorxudurdu, yeri gələndə də müjdələyirdi. Birinə bir söz deyirdi, başqasına başqa söz deyirdi. Misal çəkə bilərəm. Muaz ibn Cəbəl radiyallahu anh cəmaata namaz qıldırır və uzun surələr oxuyur, Rum surəsi, Furqan surəsi. Və cəmaat arasında olan bir yaşlı kişi diyana bilmir ayaq üstə. Namazı yarımçıq çıxır, kənarda özü ayrıca namazını qılır, cəmaatdan ayrılır və çıxır gedir. Sahabə bunu eşidəndə ki, cəmaatdan biri cəmaatı tərk edib, onun haqqında nalayiq söz deyir. Deyir, onda münafiq əlaməti var. Cəmaata müxalif oldu, cəmaatdan uzaqlaşdı, cəmaatı tərk etdi. Yaşlı kişi də qəzəblənir ki, bu kimdir? Oğlum yaşında adam mənə durub ağıl öyrədir.
Gəlir Peyğəmbər sallallahu aleyhi ve sellemin yanına. Dikkat edin. Muaz ibn Cəbəl radiyallahu anh Peyğəmbər sallallahu aleyhi ve sellemden gördüyünü cemaata tətbiq edirdi. Görürdü ki Peyğəmbər sallallahu aleyhi ve sellem işe namazında uzun sureler oxuyur. O da cemaata hemen uzun sureleri oxuyur. Eyni sünnəni tətbiq edir. Muaz ibn Cəbəl sahabədir. Özdə nə cür sahabədir? Dört fəqihdən biridir. Resulullah sallallahu aleyhi ve sellem onu tək dəvətə göndərirdi. Lakin bu halda hikmətsizliyidir. Kişi gəlir Peyğəmbər sallallahu aleyhi ve sellemə çobudcasına müraciət edir. Bədəvi idi axı. Danışıq qabiliyyəti də yox idi. Bir gəlir, deyir, ey Muhammed, mən bilmirəm siz o namazda nə çərənləyirsiniz. Dəndənə sözü elə tərcüm olunur. Nə çərənləyirsiniz bilmirəm. Ancaq mən bir dənə bilirəm ki, Allah böyükdür. Allah paçdır. Allaha həmd edirəm namazda. Bununla da kifayətlənirəm. Subhanallah, elhamdülillah, Allah əkbər deyirəm. Hərəkətlərini edirəm, bununla da kifayətlənirəm. Amma siz orada uzun uzadın, nə oxuyursunuz, mən bilmirəm. Resulullah sallallahu aleyhi ve sellemin cavabına baxın. Deyir, axsaq qal. Biz deyir, sənin çərənlədiyin kimi çərənləyirik. Biraz səndən çox çərənləyirik. Belə də deyir, ha ərəbcə, nudəndin həvlə. Baxın, onun qəlbini necə alır. İstəmir ki, o dindən qaçsın. Bəs Muaz ibn Cəbələ nə deyir? Resulullah sallallahu aleyhi ve sellem. Radiyallahu anhu ya. Bu cür sahabəyə sünnəni tətbiq edən, sünnəni hamıdan yaxşı bilən sahabələrdən biri Resulullah sallallahu aleyhi ve sellem ona görür nə deyir? Deyir, ey Muaz, sən fitnəkarsan. Ey Muaz, sən fitnəkarsan. Ey Muaz, sən fitnəkarsan. Üç dəfə təkrar edir. Muaz radiyallahu anh başını salır aşağı. Təsəvvür edin ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bu dövrdə bizim aramızdadır. Gör, kimlərə müraciət edib deyər ki, ey filan kəs, sən fitnəkarsan, niyə cəmatı parçalayırsan? Bu kişi bidətdən də betərini elədi. Lakin Resulullah sallallahu aleyhi ve sellem cəmatın birliyi xatirinə ona güzəkdə getdi. Rəhm elədi, bağışladı. Sən niyə bağışlamırsan? Niyə təfsir edirsən? Gör, nə qədər adama onu Peyğəmbər sallallahu aleyhi ve sellem deyə bilər. Olur ki, qardaşlar, bağışlamağı bacarım. Bağışlamağı bacarmaq üçün ibadətinizdə dürüst olmalısınız. Çünki o buna bağlıdır. O buna bağlıdır. Allah subhanahu teala deyir, İnnə salətə tənhə anil fəhşəi vəl münkər. Namaz insanı yaramaz işlərdən, murdar əməllərdən çəkindirir. Əgər sənin əməlində bir çirkinlik varsa, bir pislik varsa, bir ki namazında naqisliyi var, ona görə o əməllər düzəlmir. Onu düzəltmək üçün birinci namazı düzəltmək lazımdır. Necə ki peyğəmbərlərə, sallallahu aleyhi ve selləmə və ondan əvvəl olan peyğəmbərlərə Allah subhanahu aleyhi ilk əvvəl namaza diqqət yetirməyi buyururdu. Çünki əgər namazları doğru olsa, düzgün olsa, bütün əxlaq düzələcək. Peyğəmbər sallallahu aleyhi ve sellem görür nə deyir? Deyir, mənim üçün bu həyatda üç şey sevdirildi. Başqa şeyləri də sevirdi, lakin bu üç şeyi daha çox sevirdi. Qadınlarını ətirlənməyi və bu üçünün arasında ən çox sevdiyi gözümün ağı qarası olan namazını. Demək, Resulullah sallallahu aleyhi ve sellemin bu həyatda ən çox sevdiyi nə idi? Namaz. Namaz. Gecə namazını qılır Peyğəmbər sallallahu aleyhi ve sellem. Uzun uzadı. Həyat yoldaşı ona deyəndə ki, niyə bu qədər özünə əziyyət verirsən? Nə cavab verir? Əfələ əkunə abdən şəkura. Allahın şükür edən bəndəsi olmayın mı? Allahın şükür edən bəndəsi olmaq üçün namaz qılmaq lazımdır. Özü də doğru dürüst. O zaman əxlaqımız düzələcək. O zaman aramızda mehribançılıq bərpa olacaq. İbadətin cəmiyyət üçün də böyük əhəmiyyəti var, qardaşlar. Bu da əminamanlığın təmin olunmasıdır.
İbadət əhli, əsil ibadət əhli, Allaha yaxın olan insanlar heç vaxt cəmiyyətdə üsyan etməyiblər. Heç vaxt. Həmişə sülhə meyilli olublar. Barışığa meyilli olublar. Səhvi olan insanları bağışlayıblar. Təqsirlərindən keçiblər. Əgər, təbii ki, namazını doğru, dürüst qılırsa, o zaman Allah subhanahu teala ona murdar əməllərdən, çirkin əməllərdən, pis işlərdən uzaq durmağı nəsib edir. İbn-i Qeyyim rahimahullah deyir ki, Allah bir bəndəsini sevdiyi zaman ona yaxşı işlər görməyi nəsib edir. Ondan üst çevirdikdə isə o adamı şeytan ələ keçirir. Və əgər sən bilmək istəyirsənsə ki, Allah yanında olan sənin sevgin, hörmətin nə dərəcədədir? Bax, gör, gün ərzində Allah səni hansı işləri görməklə məşğul edir. Onda başa düşəcəksən ki, Allah səni sevir ya yox. Əgər sən gün ərzində vaxtlı-vaxtlında namazlarını qılırsansa, bütün zikirləri yerinə yetirir, vaxtlı-vaxtında Quran oxuyur, ailənin qayğısına qalır, böyüklərin hörmətini saxlayır, yaşadığın yerin qayda qanunlarını pozmur, balaca uşaqlara rəhm edir və dostların haqqını ödəyirsənsə, bil ki, Allah səni sevir, sənə yaxşı işlər görməyi müvəffəq edir. Əks halda isə bu haqların hamısını pozursansə, bil ki, Allah səndən üst çevirir. Nə olursa olsun, əgər Allaha dua etməsək, Allahdan kömək diləməsək, heç kəs bizi qoruya bilməz. Odur ki, hamımızın adından Allaha dua edib deyirəm. Allahumma, inna na'udhu bika min jari su və min zəvcin tuşəyibuna qabləl məşi və min vələdin yakuna aleynə rabbən və min məlin yakuna aleynə azəbən və min xalilin məkirin aynuhu tərana və qalbuhu yər'ana in rəə həsənətən dəfənəhə və izə rəə seyyətən əzəəhə. Allahım, pis qonşudan, saslarımızı vaxtsız ağardacaq həyat yoldaşlarından, bizə ağalıq edəcək övladlardan, bizi əzaba düşər edəcək var dövlətdən və bizi güdən, bizə hilə quran, yaxşı əməllərimizdən danışmayan, səhvimizi isə hər tərəfə yayan hiləgər dostlardan sənə sığınırıq. Subhanək Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və ətubu iləyik.